1990-cı ilin 20 yanvarında Azərbaycan xalqı öz azadlığı və müstəqilliyi uğrunda çoxlu sayda şəhid verdi. Lakin onun iradəsi sınmadı və milli ruhu sarsılmadı. Həmin qırğın zamanı ümummilli mənafelərin müdafiəsi naminə canlarından keçmiş və şəhidlik zirvəsinə ucalmış vətən övladları misilsiz fədakarlıqları ilə xalqımızın qəhrəmanlıq salnaməsinə yeni parlaq səhifə yazdılar. Respublikamızın bütün bölgələrində olduğu kimi Sumqayıt şəhərində də 20 yanvar faciəsinin 33-cü il dönümü qeyd olunur. Millərlə şəhər sakini Sumqayıt Şəhidlər Xiyabanına gələrək şəhidlərimizin əziz xatirəsini yad edirlər, qəbirlərini ziyarət edib ruhlarına ehtiramlarını bildirirlər. Bugün demək olar ki, hamı evindən çıxıb bütün şəhidlərimizi yad edirlər. Mənim qardaşım Köçərli Yalçın Rafiq oğlu ilk Qarabağ şəhidlərindəndir, Sumqayıtın ilk şəhidlərindən biridir və onun qanının bugün yerdə qalmamağı üçün yenə də bütün xalqıma, bütün dövlətimə çox sağ ol deyirəm, başda prezidentimiz olmaqla hamısının qarşısında baş əyirəm. 1990-cı il yanvarın 19-dan 20-sinə keçən gecə Bakıda Sovet ordusu tərəfindən dinc əhaliyə qarşı dəhşətli kütləvi qırğın hadisəsi törədildi. Bu qanlı hadisənin törədilməsində əsas məqsədlərdən biri öz haqlı tələblərini irəli sürən, bu tələblərə demokratik yollarla nail olmaq istəyən, istiqlaliyyət, azadlıq, suverenlik istəyində olan Azərbaycan xalqının iradəsini qırmaq, insanların müstəqillik arzularını tankların tırtılları altında əzmək idi. Bugün Azərbaycan xalqı Şəhidlər Xiyabanına gələndə artıq başını aşağı dikərək yox, başını qürurla yuxarı qaldıraraq gəlir cənab prezidentin sayəsində. Azərbaycan xalqı qədir bilən xalqdır, öz şəhidinə, qəhrəmanına, qazisinə qiymət verən xalqdır. Sovet imperiyası günahsız insanların qanını axıtsa da, xalqımıza qarşı misli görünməmiş qəddarlıq etsə də, istəyinə nail ola bilmədi, milli qürurumuzu qıra bilmədi. 20 yanvar bizim qan yaddaşımız, müstəqillik mübarizəmizin qanlı və qalib çıxdığımız savaşıdır. Bizim vətən qarşısında, şəhidlər qarşısında müqəddəs borcumuz onları hər il dönə-dönə xatırlamaq, qanları ilə yazdıqları azadlıq salnaməsini bizdən sonra gələn nəsillərə tam olduğu kimi ötürməkdir. Nəsillər dəyişəcək, lakin vətən oğullarının xatirəsi ürəklərdə əbəd yaşayacaqdır. Rəhmiyyə Hüseynova, Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.